Bismillah, elhamdülillah, salatu ve selamu ala Resulillahi ve ala alihi ve sahbihi ve min valeh emma ba'd. Kardeşlerin sualları var. Kardeş soruşur ki, deyir, mehremler kimdir? Yani kişiye mehrem olanlar kimdir? Kişiye mehrem olan, yani mehrem ne demekti? Haramdır. Haramdır yani kişiye, yani evlenmek kişiyə haramdır və həmçinin məhrəmlər həmin kişinin yanında baş açıq gəzə bilər. Yəni Allahın icazə verdiyi yerə qədər. Və məhrəmlər var iki növdür. Birisi iləl əməd, birisi iləl əbəd. Yəni əbədiyyətə qədər olan məhrəmlər, bir də müəyyən müddətə qədər olan məhrəmlik. Yəni aydın oldu mu? Yəni elə məhrəmlər var ki, əbədiyyən məhrəmdir sənə. Amma elə məhrəm var ki, müəyyən müddətə qədər məhrəmdir, ondan sonra yəni məhrəm sayılmır. Ha. Və bəzi məhrəmlər var ki, hansı ki onlar yəni onların yəni baş açıq gəzməsi və s. bunlar icazəli deyil. Yəni onlar yəni evlilik baxımından məhrəm sayılırlar. İndi deyəcək onlar kimdir. Məsəl üçün əbədi olan məhrəmlərə ana, kişinin anası, kişinin qızı, kişinin bacısı, ana, qızı, bacısı, sonra xalası, bibisi, qardaşı qızları, bacısı qızları, süd anası, süd bacısı. Çünki südlə də, yəni nəsəblə haram eləyən şeyi süd də haram eləyir. Bunlar nə sayılır? Əbədi məhrəmlər. Və əbədi məhrəmlər özü də iki növdür. Var nəsəb yolu ilə əbədi məhrəmlik, var evlilik yolu ilə əbədi məhrəmlik. Misal üçün, evlilik yolu ilə yəni kişinin atasının, bir kəsin atasının həyat yoldaşı. Bir kişinin, yəni atasının həyat yoldaşı buna da haramdır. Yəni tutaq ki, yəni bəzən başa düşülmür, öz zəhiliyyətdən. Tutaq ki, bir nəfərdir, onun atası anası yox, anasından başqa bir arvadla evlənir. Aydın mı? Ola bilər, həm insan cavan ola bilər və yaxud da olub cavan olmasın, fərqi yoxdur. Yəni bu adama, bu oğlana, bu kişiyə onun atasının arvadı ilə evlənmək icazəli deyil. Tutaq ki, atası arvadını boşadı, həmin arvadı. O boş yerindən sonra evlənmək olar? Yox, haram. Aydın mı? Evlənmək olmaz. Və həmçinin kişiyə də həmçinin oğlunun zövcəsi ilə kişiyə də oğlunun zövcəsi ilə evlənmək olmaz. Tutaq ki, oğlan bir kəs yəni zövcəsini boşadı, oğlanın atasına haramdır onu almaq, həmin qızı almaq. Əbədiyyətə qədər haramdır. Və həmçinin əbədiyyətə qədər olan məhrəmlərdən kişinin qaynanası və həmçinin kişinin aldığı zövcəsinin başqa kişidən olan qızı. Aydın mı? Və yaxud da deməli yəni kişinin aldığı qadını var, qaynanası haramdır, qaynanası özünə. Və həmçinin kişinin evləndiyi qadının qızı da kişiyə haramdır. Evləndiyi qadının qızı. Burada bir qayda var. Burada bir qayda var. Deməli, əl-aqdu aləl-ummuhat əl-aqdu aləl-ummuhat tuharrimul bənat. Əl-aqdu aləl-bənat tuharrimul ummuhat. Qızla kişi, bir kişi bir qızla, bir qadınla mücərrəd əqd bağlayır, nikah bağlayır. Amma heç bir yaxınlıq olmuyor aralarında. Heç bir yaxınlıq olmuyor. Mücərrəd, yəni nikah olub arasında. Onun anası, o qızın anası əbədiyyətə qədər haramdır. Aydın mı? Mücərrəd nikah. Nikah oldusa, razılaşma oldu, nikah olub, amma hələ toy olmayıb, yəni yaxınlıq olmayıb. Onda, yəni ana əbədiyyətə qədər haramdır. Amma tutaq ki, kişi qızın anası ilə əqd bağlayıb, qıza haramdır, yox. Ancaq yaxınlıq olana qədər. Əgər qızın anası ilə yaxınlıq olunubsa,
onda qızı əbədiyyətə qədər haramdır. Amma nikah, mücərrəd nikah bağlanıb, sonra yaxınlıq olmayıbsa, həmin qadının qızı ilə evlənmək olar. Yəni mi? Tutaq ki, bir qadına nikah bağlanılır və sonra pozulur o nikah. Və sonra pozulur, sonra onun qızı ilə nikah olunur. Həmin adam onu nikah edə bilər. Nə qədər ki, o həmin qadından yaxınlıq eləməyib. Amma həmin qadından yaxınlıq elədirsə artıq, yəni nədir? Yəni, əbədiyyətə qədər haram olur. Aydın mı? Və həmçinin müəyyəddir. Bəli, qayda necə idi? Əl-aqdu əl-əl-bənət Əl-aqdu əl-əl-bənət Ümmühət tuharrimul bənət Duxul əl-əl-ümmühət tuharrimul bənət. Deməli, qadınlara olan, analara olan əqd qızlara olan əqd analara haram edir. Amma analara olan yaxınlıq qızlara haram edir. Yəni, boyaqki dinimin qaydasıdır bu. Aydın mı? Yaxşı, indi müəyyən müddətə qədər olan məhrəmlik. Hansı ki, bu müəyyən vaxta qədərdir. Bax, sənin yoldaşın bir. Sənin yoldaşın xalası, bacısı, bibisi, bacısı sən yoldaşınla evli olduğu müddətcə, yəni onlarla evlənə bilməzsən. İkisini cəm eləmək olmaz. Deməli, sənin yoldaşın bacısı, bibisi, xalası. Bunlarla evlənmək olmaz. Nə qədər ki, sən həmin yoldaşınla evlisən. Amma həmin yoldaşınla tutaq ki, ya boşadın, ya dünyasını dəyişdi. Allah hamımıza salamatçılıq nəsib eləsin. Ondan sonra sən həmin yoldaşın bacısı ilə ya bibisi ilə, ya xalası ilə evlənə bilərsən. Çünki Allah Rəsulü sallallahu əleyhi və səlləm qadağan edib ki, qadınla qadının bacısını və bibisini və ya xalasını cəm eləməyi, eyni vaxtda onlarla evli olmağı haram edib. Və həmçinin müəyyən müddətə qədər olan məhrəmlərdən həc vaxtı olan kişiyə həc vaxtı evlənmək başqa qadından haramdır. Çünki həc vaxtı, yəni muhrim kişi ehrama girdisə, ehrama girəndə nikah haramdır. Hətta nikah ehramdan çıxana qədər. Yəni, evlənmək olmaz həmin müddətcə. Yəni, bir müddətdir də, həmin vaxtı bütün qadınlar ona haram olur yəni. Aydın mı? Hətta halala çıxana qədər. Və həmçinin kişinin əgər 4 zövcəsi varsa, 5-ci ona haramdır. Bu da müvəqqəti haramlıqdır. Çünki 4 zövcəsindən ya birini boşadı, ya birinin dünyasını dəyişdi, yenə 5 obisini ala bilər, yenə 4 olacaq. Aydın mı? Çünki Allah təala Quran-ı Kərimdə deyir ki: "Fəin xiftum əllə tuqsitu fil yətəmə fənkihu mə təbə ləkum minən nisəi məsnə və sülasə və rubə." İki, əgər siz ədalətli olmaqdan qorxsanız, yəni yetimlər barəsində, yəni bu ayədən yetimlər haqqında nazil olmuşdu ki, yəni hansı ki o vaxtı bir qız var idi, onun mülkü haqqında, onun mirası haqqında, yəni əgər ədalətsizlikdən qorxursunuzsa, Allah təala deyir ki, sizə 2, 3 və 4 qadın qadınla evlənmək halaldır. Və bu ayədə keçən məsnə, sülasə və rubə nə deməkdir? Məsnə nə deməkdir? Məsnə. Məsnə nə deməkdir? Məsnə 2-2 deməkdir. 2-2 neçə edir? 4. 3-3 6. 4-4, 8. 8 qadına eləmək olar. Yox. Ayədə belə gəl, bax. Ayədə gəl, 2-2. Yəni, sizə halal olan qadınlardan 2-2, 3-3, 4-4 evlənə bilərsiniz. Yəni, nə deməkdir? Necədir ayənin mənası? Yəni, hər müsəlman 2-2, 2-2, 2-2, 2-2 evlənə bilərsiniz. Ayədə 2-2, yəni hər əvzə 2-2. Eyni vaxtda 2-2, bir nəfərə yox, aydın ama. 3-3, yəni hər müsəlmana 3-3-3-3-3-3-3. 4-4, yəni hər müsəlmana 4-4-4. Ona görə burada elə gəlir. Yoxsa bu o demək deyil ki, yəni 2-2, yəni 4 dənə. Axırı 8-dir, yəni o demək deyil. Bunlar müvəqqəti olan, yəni nələrdir, məhrəmlərdir. Yəni bu qədər inşallah. Allah bir daha da olsun, subhanək Allah. Necə? Ha, bəli, yəni nənə, bax, deməli, ananın anası, ananın ananın anası, ananın anasının anası və yuxarı. Və in
Ələ, yəni yuxarı qədər. Hamısı haramdır nənələr. Əbədi məhrəmlərdəndir. Nənə deməmişdik də. Və həmçinin nəvələrdir. Qızın qızı, qızın qızının qızı, qızın qızının qızının qızı. Belə axıra qalan innəzələ. Aşağı nə qədər, aşağı isə hamısı nədir? Haramdır. Aydın? Və həmçinin yəni qadına da həmçinin babası. Babası vayin ələ. Yəni babanın babası, babanın atası belə, babanın atasının atası belə yuxarı hamısı nədir? Haram. Və həmçinin onun da oğul nəvələri həmçinin nədir? Haramdır. Bəli. Xalası qızı ilə, bibisi qızı ilə cəm eləmək olar. Olar. Amma xalası ilə cəm eləmək olmaz. Kişinin əmisi qızı, bibisi qızı, xalası qızı, dayısı qızı. Bunlar hamısı naməhrəm sayılır. Bunlarla evlənmək olar. Ha, bu hətta bizim urfumuzda, adətimizdə yəni bilinən bir şeydir. Bizdə yəni o yəni müsəlmançılıqdan gəlib o həmişə. Ki hamı bizdə yəni o şeyə həm doğru baxıb, yəni heç bir problem yoxdur. Yəni o bir kişi misal üçün öz xalası qızı ilə evlənib, əmisi qızı ilə evlənib, dayısı qızı ilə, bibisi qızı ilə. Bu. Amma eyni vaxtı, eyni vaxtı dayısı qızını, əmisi qızını, bibisi qızını, xalası qızını zövcə ilə bərabər cəm eləmək olar. Tutaq ki, həm qadını almısan, indi qadını almışsan, bir də istəsən ki, əmsi qızınla da evlənəsən, eləyə bilənə bilərsən, problem yoxdur. Bir oğluna götürdürüb kimsə olurdu, öz oğluna gəl, oğluna götürdürüb. Ha, əgər kişi oğulluğa götürübsə, yəni kimisə, həmin oğulluğa götürdüyü oğlan və yaxud da oğulluğa götürdüyü qız tamamilə məhrəmlik bağı itib onunla. Yəni yoxdur, heç o bağ yoxdur ki, hər hansı bir bağdan sən bağlayasan. Sadəcə olaraq ona elə bir, belə deyək də, yaxşılıq edir, atalıq edir ona. Amma bu atalıq nəsəb atalığı deyil, məhrəmlik atalığı deyil. Yəni bu atalıq nə atalığıdır? Bu yaxşılıq, yəni kişidən yaxşılıqdır ona. Əsələn. Onun, həmin, tutaq ki, bir kişi oğulluğa götürüb birini. Və həmin oğulluğa götürdüyü adam kimlənsə evlənib. Və sonra onu boşayıb, kişi onu qadını almaq halaldır. Necə ki, Allah Rəsulü sallallahu aleyhi ve sellem, yəni Zeydin zövcəsi ilə evlənmişdi. Zeyd də onun oğulluğu idi. Yəni fikir ver Allah Taala ki, yəni biz sənin Zeydin yoldaşı ilə evləndirdik ki, yəni o onu boşayandan sonra ki, bundan sonra heç kəsə bu məsələ problem qalmasın və rahat olsun ki, yəni həmçinin məhrəmlik məsələsini bildirmək üçün. Və həmçinin bu ayədə peyğəmbərliyin isbatı var. Və Allah Subhanahu Taala orada deyir ki, sən Zeynəblə evlənmək istəyirdin, amma insanlardan çəkinirdin. Fikir ver, sanki Allah Rəsulunu Allah Subhanahu Taala qınayır ki, insanlardan nəyə görə çəkinirsən sən? Yəni bu da dəlalət edir ki, Quran həqiqətən Allahın kəlamıdır. Çünki Quranda görsən Allah Rəsulu belə qınanılır. Əbəsə və təvəllə. Yəni sən qaşqabağını tökdün. Yəni Allah Rəsulu hər də xata edirdi, Allah Taala deyir ki, eləmə bunu. Ha, yəni bu həmçinin dəlalət edir ki, peyğəmbərlər yəni xatadan münəzzəh deyillər. Onlar məsumdular. Günahsızdılar, yəni şəriəti çatdırmaqda və həmçinin böyük günahlar etməkdə. Həmçinin, amma xatadan, yəni nöqsansız deyil. Nöqsansız yalnız aləmlər Rəbbi olan Allahdır. Ona görə də mütləq ilah Allah, yəni Allah ilah, yalnız ilah, haqq ilah Allahdır. Ona ibadət olunmalıdır, ondan yardım istənməlidir. Yalnız ona ibadət olunmalıdır, yalnız ondan yardım istənməlidir. Yalnız onun üçün qurban kəsilməlidir. Nəzir, kimsə nəzir deyilsə əgər, yalnız ona nəzir deməlidir. Ondan qeyrisə nəzir demə olmaz. Yəni, çünki bunlar hamısı ibadətdir. İbadət də yalnız Allah üçün olmalıdır. Bəli, Allah belə. Bir, məsələn, yolda gedirsən, dilənçi, məsələn, gəlir Allah rızası üçün, məsələn, qoyulur. Yəni, onu deyilmə, verməlisən? Əgər dilənçi gəlib soruşursa, deyilsə ki, istəyirsə sənə, deyilsə ki, yəni Allah rızası üçün ver mənə. Yəni, az versən problem yoxdur. Əgər həqiqətən bilirsən ki, bu adam, yəni dilənçilik, onun sənətidir. Belələri var da tanımaq olur. Yəni sən ona yəni Allah üçün istəyib deyə, yəni müəyyən balaca məbləğ verə bilərsən 10 qəpik, 20 qəpik və hətta yəni geri çevirməyəsən. Amma hətta həmin dilənçini belə qovmaq, ona pis sözlər demək qəti qadağan. O əmməsə ilə fələ tənhar. Yəni istəyən, yəni dilənçiyə gəldikdə isə onu, yəni onu qovma, onu pis sözlər demə. Yəni Allah Subhanahu taala. Ona görə sələf alimlərindən biri deyərdi ki, nə gözəl qövmdür ki, dilənçilər, dedi, bizim azıqəmizi axirətə daşıyırlar.
Verirsen, yani ahirətdə gələcək. Ya. Allah bir daha olsun. Bu qardaş soruşmuşdu ki, yəni ağcaqanad, ağcaqanadın ürəyi barəsində nəsə var, yəni valla bilmirəm, yəni ürəyi barəsində nəsə var mı? Yəni Quranda yoxdur, yəni amma sünnədə gəlib və s. bilmirəm var da. Sadəcə olaq Quranda nə var? Allah təala buyurur ki, innallaha la yastahi an yadriba məsələn ma ba'udatan fa ma fawqaha. Allah təala utanmaz ki, yəni ondan, yəni ağcaqanadın və ondan daha onun üzərində olan, yəni daha balacasını misal çəkməyə Allah Taala utanmaz. Deyir ki, başqa ayədə gəlir ki, Allah Taala haqqı deməkdən utanmaz. Yəni bu da buna oxşar bir ayədir. Yəni Allah Taala misal çəkir və alimlər axır vaxtlar baxıblar ki, görürlər ki, ağaca qanadının üstündə bir məxluq yaşayır. Yəni balaca bir həşəratdır. Yəni orada yeyir, orada içir, orada olur həmişə. Yəni bu da Allah Taalanın qüdrətidir. Yəni onun yaşayışı ağaca qanadının üstündədir. Halbuki ağcaqanad görünə boyda balaca bir şeydir. Yəni Allah Taala, yəni elə bir balaca məxluq yaratdı ki, onun üçün o, yəni dünyadır. Orada yeyir, orada yaşayır, orada da onun həyatı. Ya, Allah bilir daha da olsun. Göydə bürcləri yaratdıq, yəni bürclər insanlara yol göstərmək üçün. Yəni o ulduzlardandır, insanlara yol göstərmək üçün. Yəni ulduzların yəni məqsədi Allah Subhanahu taala deyir, şeytanlara daşlar at, yəni şeytanları vurmaq üçün, cinləri vurmaq üçündür və həmçinin insanlara yol göstərmək üçün. Və həmçinin göyü bəzəmək üçündür. Yaxşı, birdən sual çıxa bilər ki, bəs o nə qədər ulduz gəlir göydən, yəni şeytanlara vurulur. Bəs o baxırsan ulduzlar dəyişilmir. Eyni ulduzlar var, eyni yerdə qalıblar. İbn Kəsir Rahimullah bu suala cavab verir. Deyir ki, o ulduzların özü bütöv gəlmir deyir. Ondan bir parça, balaca parça qopur, gedir vurur deyir şeyi. Ulduz. Ona görə həmin ulduz yerində dayanıb, yəni yerində qalıb. Allah bilir. Yəni o bu cadı oradan çıxmaq şərtmi ki, yəni ki onun cadısı şeyləsin deyək o. Yoxsa belə Yəni şərt deyil cadı oradan çıxsın. Çıxsa yaxşı olar. Tapılsa yaxşı olur. Amma bəzən görsən xatalardan birisi odur ki, görsən cadı bastırılır və həmin cadunu çözmək üçün, həmin cadunu batil eləmək üçün başqa bir cadugarı çağırırlar. Deyirlər ki, gəl bunu bir dənə çıxart. Görürsən ki, həmin cadugar deyər, o da bir dənəsini bastırır. Və yaxud da o da bir dənəsini sürtür gedir. Biraz da bətər olur. Çünki yəni Allah qorusun, yəni şəriətdə, yəni bu şey, yəni qadağan olunmuş şeylərdən. Yəni cadugarla cadugarı, yəni nə demək, susturmaq və yaxud və s. Çoxu vaxtı görürsən cadugar cadu edir, hətta xəstələnir və yönəldir ki, getdir filan pirə. Görürsən ki, insan gedir pirə, şəfa tapır. Halbuki o bilmir ki, yəni cəhalətindən. Bilmir ki, o cadugar ona cadu edib, cin ona musallat edib, cin ona girib. Və onu da öyrədib ki, yəni sən bu pirəyə gedən kimi sən çıxarsan. Çıxarsan, bu sanki şəfa tapacaq, özünə gələcək. Yəni, heç hətta bir dəfəli ki, ondan çıxsa belə, rahatlaşsa belə, ondan bətərinə salıb, şirkə salıb onu. Aydınmı? Yəni, elə şeytan da onu istəyir ki, yəni Adəm evladını şirkə salsın. Ki, bu bağışlanmayan bir günaha düşsün. Ona görə, yəni, bu məsələlərdə diqqətli olmaq lazım. Amma onu necə batil edirsən? Birincisi, o barədə dərslər var, bizdə tələbələrin dərsləri var. Bu yaxınlarda da elm tələbələrindən biri qoydu dərsi barədə. Yəni, baxa bilərsiniz, Tövbə Zamanı kanalında var. Əgər sən Quran-ı Kərimlə düzgün şəkildə müalicə eləsən, inan ki, o batil olar. Çünki o sehri təsiri kimin əlindədir? Allahın əlindədir, aləmlərin Rəbbinin əlindədir.
Bax, Bəqərə surəsi, ona görə həmişə qardaşlara tövsiyə olur ki, Quran oxumaq lazım. Quran oxumağı öyrənmək lazım. Əgər kim Quran oxumağı bilmirsə, bu insan böyük müsibət içində mütləq Quran oxumağı öyrənmək lazım. Çünki təsəvvür elə ki, sənə bir xəstəlik baş verib, sən öz-özü rüqə eləyə bilmirsən. Sən hətta tutaq ki, Fatihə surəsini oxuyursan, əlhamdülillah. Amma sən ərəb əlifbasını bilmirsənsə, təcvidi bilmirsənsə, sən oxuduğun Fatihə də yaxşı təsir eləməyəcək. Çünki sən Fatihəni düzgün oxumursan. Aydın mı? Ona görə bax, Bəqərə surəsi haqqında Allah Rəsulü sallallahu əleyhi və səlləm nə deyir? İqra'u surətəl Bəqərə. Deyir ki, Bəqərə surəsini oxuyun. Fə innə axdaha bərəkə. Onu götürmək bərəkətdir. Və tarkəha həsrə. Onu tərk eləmək həsrətdir. Və lə təstati o həl batələ. Batələ o ilə bacarmaz. Maviyyə radiyallahu anhu, yəni batələni izah edir. Batələ səhəradır. Yəni batələ sehirbazlar. Yəni sehirbazlar o ilə bacarmır. Yəni Bəqərə surəsindən bacarmır. Onun görə şeyxlərdən biri var. Onun yanına bir dənə yəni tələbə gəlir. Hansı ki müalicə eləyən qardaşlardan biri olur sehirlə. Və deyir ki, mən müalicə eləyirdim, indi mənim özümə deyib. Cin mənim özümə müsallat oldu. Neyniyim? Deyir, geç gündə bir dəfə Bəqərə surəsini oxu. Gündə bir dəfə. Yəni bütün başdan ayağa qədər. Bu gedir bir həftə ərzində gündə bir dəfə oxuyur Bəqərə surəsini. Və gəlir deyir ki, çox düzəlmişəm, amma yenə də qalıqlar var. Deyir, geç gündə üç dəfə oxu. Deyir ki, şeyx, bacara bilmərəm onu. Dərslərim var, başqa işlərim var, yəni üç dəfə bacarmayacağam. Ha. Deyir ki, get nə qədər gücün çatır, o qədər artır. Gedir bir həftə sonra gəldi ki, vallahi heç nə qalmayıb, deyir. Tərtəmiz olub, deyir. Yəni, həqiqətən batələ, yəni sehirbazlar Bəqərə surəsindən bacarmır. Bəqərə surəsi, yəni onları məhv eləyir. Ona görə Allah Rəsulü sallallahu əleyhi və səlləm deyir ki, yox eləyir cadunu, bəli. Və ona görə, gəl davamiyyətdə oxuyasan. Ona görə, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Bəqərə surəsi oxunan evə şeytan yaxındıra bilməz. Və həmçinin başqa hədisdə buyurur ki, Allah Rəsulü sallallahu əleyhi və səlləm Bəqərə ilə Əli İmranı oxuyun deyir. Onlar ikisi deyir, qiyamət günü qulun üzərində iki bulud kimi gəlib müdafiə eləyəcək. Yəni həqiqətən də yəni Bəqərə surəsi, Əli İmran surəsində bərəkət var, Quranda bərəkət var. Və Quranla, Quran oxumaqla, ruqya ilə o şeylər keçir. Allah bilir. Birinci normal adam olubdur, yaxşıdır. Cadı eləyiblər, deyişilibdir. İndi o adam günah daşıyırmıyor ki, özündən asıldı ya da buna məsələn cadı eləyiblər və ya səhir eləyiblər. Bu əməlinə görə yəni məsələn günah var. Nəyi başa düşərək eləyirsə, günah var. Nəyi başa düşməyib eləyirsə, günah yoxdur. Ha. Nəyi, yəni ağlı başında olanda eləyirsə, onda günah yoxdur. Nəyi ağlı başında olmadığı halda eləyirsə, günah yoxdur. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "Rufi al-qələmu an sələsin." Üç kəsdən qələm qaldırılıb. Yəni uşaq həddi buluğa çatana qədər, yatan oyanana qədər, bir də məcnun ağlı başına gələnə qədər. Bəzən görürsən cin vurur kimisə, hətta məcnun dərəcəsinə düşür. Olur elə. Yəni o ağlı başına gələnə qədər ona günah yoxdur. Allah bilir. Bu hansısa bir imanlı qardaş Quran oxuyub çıxaradı, onun yanında başqa qardaşların olması məsələsi deyildir. Çünki siqir içən qardaş olur, onun ofisinə girir, görmüşəm. Biz qaçırdıq ki, bizə girər də, Dağıstanda. Yəni, bir də görsəm, o qardaşdan çıxır, ofisinə girəcək. Bilmirəm onu, bilmirəm onu. Yəni, o şeyin səhiy olduğunu bilmirəm. Ki, yəni, biraz yəni... İman var, gücsə ona girmədə, o zəifinə girir. Yox, öyle şey mütləq düzgün deyil yani. Yəni, biz qorxurduq belə, qaçırdıq. Başqasını... Namazdan sonra zikirlər ayaq üstə etmək olar mı? Olar. Namazdan sonraki zikirləri ayaq üstə eləmək olar. Rabbim yoxdur. Namazdan sonraki zikirlər, bu namazdan, o birisi namaza qədər istədiyin vaxt eləyə bilərsən. Vaxtı ona qədər. Amma yaxşı olar ki, namazı yəni qılıb, salamları verib qutarandan sonra zikirləri eləyəsən, sonra durasan ayağa. Çünki sonra görsən yaddan çıxır və sonra görsən səhlənkarlıq olur. Həmçinin ayaq üstə durub, sən harasa gedəndə fikrin başqa yerdə olur. Yəni çalışmaq olar zikirləri eləyəndə, yəni başa düşəcək eləyəsən, Subhanallah, yəni həqiqətən Subhanallah ən əzəmətli zikirlərdəndir. Elhamdülillah, ən əzəmətli dualardandır. Həqiqətən də, yəni namazdan sonra o zikirlərin olunmasında özündə müsəlmana nəsihət var. Yəni Subhanallah odur ki, yəni sənin ibadət elədiyin Rəbbin, o Rəbbdə heç bir nöqsan yoxdur. Pak və nöqsansızdır. Bütün naqislik sifətlərindən uzaqdır. Və sən o sözü 33 dəfə deyirsən. Məsələn, bunu fikirləşə-fikirləşə demək hara?
Misal üçün, ora baxa-baxa, bura baxa-baxa demək hara. Ona görə çalışmaq lazım zikirləri oturub eləyib, sonra durmaq lazımdır. Yəni, imkan qədər. Əgər yox, tələsirsənsə, problem yoxdur. Yəni, gedə-gedə də eləyə bilərsən, yəni, problem yoxdur. Mənim üçün, əlhamdülillah zikridir. Əlhamdülillah, yəni, barədə çox danışmışıq. Yəni, əlhamdülillah, həqiqətən də bütün həmdləri Allaha eləsən, bir dənə həmd deməklə. Mənim üçün, Allahı uca sifətlərlə vəsfləməkdir. Subhanallah, nəfidir. Əlhamdülillah, isbatdır. Demişdi, ad və sifətlər tohidi, həm nəfidir, həm isbatdır. Subhanallah, Allahdan pis nöqsan sifətlərini uzaq eləməkdir. Əlhamdülillah, Allaha bütün kamili sifətlərini nisbət eləməkdir. Fikirlər namazdan sonra səni nəyi xatırladır? Həmçə, Allahu Akbar odur ki, sən düşünəsən ki, Allahdan böyük heç nə yoxdur. Ərşin böyüklüyü nə qədərdir? Bütün 7 qat yer və 7 qat göy kürsünün yanında səhraya atılmış üzük boydadır. Həmçinin kürsü ərşə nisbətdə səhraya atılmış üzük boydadır. Təsəvvürlə, bütün bu məxluqat əş qarşıq Allaha nisbətdə bəlkə heç bir şeydir. Yəni, Allah subhanət Allah daha, yəni Allah əkbar, Allahu əkbar, yəni Allahdan böyük heç nə yoxdur. Cağlığa gətirə bilməzsən, bəli. Yəni, Allaha gətirə bilməzsən ki, Allah tamın böyüklüyünə qədər. Qardaş, Allahu əkbar zikrində 34 dəfə deyilən, 34 dəfə deyilən. 33 dəfə, namazda sonraki zikirlər, deməli 10 dəfə varid olub. 10 dəfə subhanallah, 10 dəfə Allah, elhamdülillah, 10 dəfə Allah akbar. 25 dəfə varid olub. 25 dəfə subhanallah, 25 dəfə elhamdülillah, 25 dəfə Allah akbar. 33 dəfə varid olub. 33 dəfə subhanallah, 33 dəfə elhamdülillah, 33 dəfə Allah akbar. Və 34 dəfə də varid olub, yəni bir dənə Allah akbar. 33 dəfə subhanallah, 33 dəfə elhamdülillah, 34 dəfə Allah akbar. 33 dəfə olanda hamısı Subhanallah 33 dəfə, Elhamdülillah 33 dəfə, Allah Akbar 33 dəfə oxanda axırda nə desən? Lə iləhə illəllah, təhu lə şərikə ləhə, mülkü ləhə, ləhu alə kulli şeyin qadir 100 bitirirsən. 100. Ha, belə. Bunlar hamısı varid olur. Buyur. Elə ki zikirlər, namazdan sonra zikirləri durub məsciddə arxadan tək eləmək olarmı? Olar, olar. Elə yəni durmamaq daha yaxşıdır. Adam məsələn, səsdən eləyən var, məsələn, adam narahat olur. Ha, eləyə bilərsən. Əgər kimsə səslə zikir eləsə, hansı ki səslə zikir eləmək də varid olub hədisdə, Buxari Müslimdə. Yəni, necə səslə? Cəmaat şəklində yox, fərdi şəkildə. Fərdi şəkildə səsini biraz, yəni, özün eşitəsi qədər çox da yəni, narahat eləmədən. Bəzilər görürsən ki, qıraqdakini çox narahat eləyir, belə olmaz. Yəni, özün eşitəsi qədər, hansı ki biraz vızıltı çıxsın da, yəni belə. Hansı ki 100 nəfər o zikir eləyəndə, yəni biraz çölə vızıltı səsi getsin də belə zikir səsi. Sayı belə itirirsən. Eləyə bilərsən. Onda qardaş demişkəndən durub arxaya keçib arxada eləyə bilərsən. Ha belə əgər narahat olursansa, yəni eləyə bilərsən. Amin əcməyin. Şeyma qardaş bir dənə olsun. Bir də məsəl Müsəlman bir oturub da məsəl Duba söykənə. O birisi gəlib belə yəni görüşmək hansı daha xeyirlisən? Ayaq sözüb belə salam aleykum demək xeyirdimi yoxsa əyilib qatlanıb oyla belə görüşmək? Ha, yəni ən xeyirli salam odur ki, onu mən məscidə girəndə, gərək çox salamla məşğul olmayasan. Yəni kim ki qabağa keçdi, onlarla görüş, keç qabaqda namazı qıl, yəni boş yerdə. Və otur zikri və elə, duavı elə, ibadəti və elə. Amma misal üçün görürsən ki, qardaş girir, hamı ilə gəlib görüşür, yəni sonra gəlib oturur. Elə lazım deyil. Yəni o qədər də ehtiyac yoxdur elə şeyə. Çünki məhcid nədən ötərdir? İbadət, zikir, dua, Quran oxumaq, namaz qılmaq. Bunlardan ötərdir. Yəni girdin, kimlə ki üzvləşmişsən, ona salam verir. Girəndə məhcid duasını elə. Ondan sonra kimlə üzvə üz gəldin, ona dua elə. Amma ehtiyac yoxdur yəni. Amma getdim, tutaq kimsə sütunda oturub. İndi ola bilər ki, sən adamdan çoxdan da görüşmürsən. Yəni, bizim də urfda misal üçün qucaqlaşmaq var, görüşmək var. Yaxşı olar ki, misal üçün heç nə olmaz. Əgər xüsusən də yaşda böyükdürsə, əyilib görüşmək heç nə olmaz. Olar. Amma əgər çox ehtiyac yoxdursa, lazım deyil gedib, yəni, mütləq əyilib görüşmək, yəni, ehtiyac yoxdur, yəni. Allah bilir, daha da olsun. Bir dənə sual, məsələdə gəlirlər, oturubsan,
10 də, məsələn, 10 nəfər gəlir indi. Hər gələnlə ayağa durub, görüşüb, oturmaq, yəni ki... Yox, lazım deyil. Gəldi ayağa qalxdım, oturdu, gəldi ayağa qalxdı, oturdu. Düzdür, yenə elə çətin olur. Yəni. Ona görə də yaxşı olar ki, qardaşlar gəlib narahat eləməsin. Və bəzən görürsən ki, ağsaqqal gəlir. İndi adam yaxşı olmur da, ağsaqqala belə əl uzadırsan. Yəni görürsən, adam ayağa durmaq, görürsən ki, ayağa duranda yaxşı olur da. Yəni, hörmət üçün. Ha, çünki hörmət var, şey var yəni. Amma kimsə ehtiyac yoxdur. Hər dəfə durasan, ayağa oturasan, hər dəfə durasan, ayağa oturasan. Və ona görə deyirik ki, yəni, çox salamla məşğul olmaq lazımdır məsciddə. Yəni oyna salamını. Çünki elə gəlib salamla məşğul olanda birinci. Sonra başqa söhbətlər başlayır. Necə sən, nə var, nə yox. Vəziyyət, arılarına vaxt keçirdin. Ticarət necə gedir? Vəziyyət nəsələrdir? Belə şeylər görürsən ki, sonra yəni, dünya söhbəti. Dünya söhbəti. O günlər qardaşlarım biri deyir ki, iki qardaş deyir, dünya söhbəti elədi yanımda deyir. İnan ki, bilmədim deyir, Quran mı oxudum, yəni zikrimi elədim, yoxsa deyir, onlara mı qulaq asdım deyir. Həqiqətən qardaşlar, yəni məsciddə dünya söhbətləri eləməmək lazımdır. Məsciddə dünya söhbətinin qapısını açmamaq lazımdır. Məscid ibadət üçündür. Məsciddə girdin, sual kimsə səndən soruşsa, dünyavi. Deyən qardaş, olar mı çıxanda danışaq? Yəni, məscid dedinən. Bir dəfə, iki dəfə, üç dəfə bu söhbətlər qalxacaq arada. Ona görə məscidin hörmətini qorumaq lazımdır. Məscid Allahın evidir, ona görə məscidin hörməti qorunmalıdır. Məsciddər Allah salam bərəkət qoyduğu, təzim etdiyi yerlərdir. Ona görə vacibdir ki, müsəlmana oranı təzim eləsin. Allah bir daha doğrusu. Şey, təyannümü soruşacağım. Yəni, dəst namazı, bir də ki, yəni, qüslu, yəni, cünub qüslu, yəni, cənabət qüslu təyannüm etmək olar. Bəli, əgər, necə ki, hədisdə varid olub, yəni, sahabə cünub olur, sonra təyəmmüm eləyir, qövmünə namaz qıldırır. Və qövmündən Peyğəmbər sallallahu əleyhi və səlləm deyilər ki, ya Rasulullah bizə cünublu halda namaz qıldırıb, yəni təyəmmüm edib namaz qıldırıb. Peyğəmbər sallallahu əleyhi və səlləm o sahabəyə deyir ki, qövmüvə təyəmmüm edib namaz qıldırıbsan, cünublu halda namaz qıldırıbsan. Ya Rasulullah deyir, bəli deyir. Deyir, sən nəyə görə onu elədin? Deyir ki, Allah təala Quranda deyir ki, "Vəla taqtulu anfusakum." Qorxdum xəstələnməkdən. Allah təala Quranda deyir ki, öz-özünüzü öldürməyin. Öz-özünüzü təhlükəyə atmayın öz əlinizlə. Deyir, buna görə mən, yəni təyəmmüm elədim. Və qövmə qaldı. Peyğəmbər sallallahu əleyhi və səlləm gülür və iqrar edir. Əgər Allah Rasul bir şeyə gülüb iqrar etdisə, yəni görüb qadağan etmədisə, o nədir? Sünnədir. Ha, o demək olar. Amma necə? Gərək səndə 90% yəni xaləbatuzzan deyirlər ona. Yəni böyük zənn olmalıdır ki, sən xəstələnə bilərsən. Aydınmı? Və tutaq ki, durdun səhər sübh namazına, misal üçün qüsul pozulub, namaz çıxmağa da 10 dəqiqə vaxt qalıb. Gəyib təmmüm eləyib namaz qıla bilməzsən. Gözləməlsən və yaxud da hətta su qızdırasan, gec olacaq. Aydın mı? Çinməlisən, qüsullanmalısan, sonra gəlib namazı qılmalısan. Hətta namazın vaxt çıxsa belə. Olmaz təmmümlə qılmaq. Yəni, vaxt çıxır deyə təmmüm eləmə olmaz. Təmmüm ancaq nə vaxt ola bilər? Su olmayanda, xəstələnəndə və su olmamağın hökmündə olanda. O xəstələnmək yəni üzür sayılır. Yəni elə olmamağın hökmüdür o. Və həmçinin elə vaxt olur ki, su misal üçün 2 kilometr o tərəfdədir. Nəcis su, və yaxud da zindandasan. Və yaxud da zindandasan, və yaxud da təmiz su yoxdur, yəni uzaqdadır, əldə eləmək çətindir. Və yaxud da sən su var yaxındadır, amma vəhşi heyvan var, gedə bilmirsən. Ola bilər elə. Və yaxud da təhlükə var, düşmən var, öldürə bilərlər, ata bilərlər səni. Onu da təmin eləyə bilərsən. Təyəmmümün ən doğru edilmə şəkli. Təyəmmüm nə isən, əlləri vurursan torpağa, əllər bir dəfə torpağa vurdun və üstünü bir dənə belə, bir dənə də belə, birinci üzə, sonra bir dənə belə, bir dənə də belə. Və bəzi alimlər deyirlər ki, əllə üzü dəyişdirməkdə problem yoxdur. Yoxdur. Cəki Şeyx Abbad deyir bunu. Hafizəhullah. Amma çünki bəzi hədislərdə birinci əl gəlib, sonra yəni üz gəlib. Amma Quran-ı Kərimdə birinci üz gəlir, sonra əl gəlir. Buna görə bəzi alimlər deyirlər ki, Cəki Şeyx Abbad, yəni Hafizəhullah və başqa alimlər deyirlər ki, yəni fərqi yoxdur, hansını istəsən birinci elə. Amma Allah-u aləm, elmi Allah qatına. Daha doğrusu odur ki, birinci üz olmalıdır, sonra əllər olmalıdır. Çünki orada vav gəlir, vav. Hədisdə vav gəlir. Vav da tərtibə dəlalət eləmir. Əllər birinci gələn hədisdə
hədisi Buxari Müslim rivayet edib. Deməli orada birinci əllər gəlir. Vavdan sonra vav hərfi ilə vavajhahu gəlir. Yəni sonra üzünə gəlir. Vav da tərtibə dəlalət eləmir. Vav hərfi ərəb dilində tərtibə dəlalət eləmir. Tərtibi nəfi eləmir, qadağan eləmir ancaq dəlillə. Və ya dəlil olsa, yəni onda dəlalət eləyir. Bəli, Allah bilir. Vurdun əlini torpağa. Eləyə də bilərsən, eləməyə də bilərsən. Əgər torpaq əlvə bulaşıbsa, hətta deyə bilərsən o torpağı və yaxud da belə deyə bilərsən, yüngül var. Və həmin çünki sən batırmamaq üçün də batırmamaq üçün. Divar tozu ilə olar. Divar tozu ilə olar. Əgər divarda toz varsa, toz varsa. Yox, əgər bütün günü silinən divardırsa, onda yox. Çünki toz torpağın əslindən. Ona görə toz da torpağa ilhaq olunur. Yəni, ona görə tozla eləmək olar. Daha kravatın altında toz var. Eləmək olar həmin tozla. Aydın mı? Amma divar bu iki gündə maşallah, yəni xanımlar hər gün silirlər, hər gün təmizləyirlər. Toz, heç bir toz olmur. Yəni, yəni eləmək olmaz. Yəni. Amma harada ki toz varsa orada, yəni oradan eləmək olar. Sadəcə tozla almaq olar. Yəni, başqa etmək. Yox, əsli torpaqla. Necə kədisə gəlir, aleykə bir saidi fə innəhu yəkfik. İki, həmişinin fətəyəmməmu saidən tayyibən və məmsəhu bi vucuhukum və aydiyikum min. Yəni, hədisə gəlib ki, yəni sənə torpaq kifayət edərdi, onunla təyəmmüm edərdin. Ayədə də gəlir ki, təmiz torpaqla yəni, təyəmmüm edin, təmiz torpaqla təyəmmüm edin, ondan üzünüzə və əllərinizə vurun. Alçal Quranı buyurur. Sadəcə olaraq, daşla eləmək olar mı? Yəni, torpaq aydındır. Daşla eləmək olar mı? Dəlil nədir? Burada gəlir torpaq. Burada hədisdə ayədə gəlib torpaq. Başqa hədisdə gəlib ki, Mədinənin torpağı tayyibdir. Mədinədə də torpaq təmiz demək olar ki, hamısı daşdır. Aydın mı? Deyilər daşlıqdır. Ona görə deyilər ki, daşla eləmək olar. Çünki daşla torpağın cinsi eynidir. Eyni cinsdəndir deyə daşdan da təmim eləmək olar. Üstündə toz olur. Ən azından üstündə toz olur. Biz elə bir ki, əvvəl soruşanda deyilər onda daşla toz heç vaxt o şeyləmir, ona görə onu məsləhət edir. Orada yəni xüsusi hədis var ona, dəlil ki, yəni Allah Rəsulü sallallahu əleyhi və səlləm bil ki, Mədinənin torpağı yəni təmizdir də. Yəni alimlər deyirlər ki, Mədinədə əksər daş olur, əksər yerlər. Yəni torpaq yəni orada daşa nisbət olunur. Yəni torpaq deyilir deyir ona. Qum da daşdır. Qum da daşdır, bəli. Qum da daşdır. Daşın xırdasıdır da. Yox, daşa da eləmək olar. Daşa da eləmək olar. Başqa şeydə çöldə yağış yanmır. Hər yer palçıqdır. Yəni quru torpaq tapsan, quru ilə elə. Məsələn, küncdə bucaq. Olmasa, yəni divarların küncündə quru torpaq, görəsən toz kimi torpaq olur xırda. Yəni tapa eləyə bilərsən. O da olmasa, sulu torpağa da eləyə bilərsən. Sulu torpağa əllər vurursan, birinci üzvə, sonra da əllərin üstünə və salam. Allah bir daha doğrusunu. Subhanəkə Allahümə həmdik. Eşhədu an lə iləhə ilə əntə. Estağfirullah.